Birinci Qarabağ müharibəsində etkin düşdüyü hesab edilən, 31 ildən sonra şəxsiyyəti müəyyənləşdirilən şəhid Surxay Məmmədovun qalıqları ailəsinə təhvil verilib. Daşkəsəndə ailəsinin yaşadığı evdə şəhidlə vida mərasimi keçirildikdən sonra onun nəşi Gəncə Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Qardaşım şəhid Məmmədov Surxay Rızıoğlu uzun müddət idi, 1993-cü ildə itkin düşmüşdü. Çox axtardıq, axtarıldı, tapılmadı. Gözümüz də yoldan yığıldı. Qeyd edək ki, Surxay Məmmədov Daşkəsənin Qabaqtəpə kəndində anadan olub. O, könüllü olaraq 1-ci Qarabağ müharibəsinə gedib. 1993-cü il fevralın 8-də qəhrəmancasına həlak olub. Onun nəşi İsmayıllı Şəhidlər Xiyabanında naməlum şəhid kimi dəfn olunubmuş.